Göç rayonunda bazarda qəza baş verib. Hadisə bugün saat 11:30 radələrində Göyçay şəhərindəki Təzə Bazarda qeyd olunub. Rəşad Bəkirovun idarə etdiyi VAZ-21099 markalı minik avtomobili bazarın içərisində hərəkət edərkən qəflətən idarə etmənin itirilməsi səbəbindən maşın piştaxtaların üstünə çıxıb. Satıcı və alıcılar yüngül xəsarət alıb. Məlumata görə, hadisə zamanı xəsarət alan 1979-cu il təvəllüdlü Qocayeva Səbirə Məcid qızı və digər qadın Göyçay rayon mərkəzi xəstəxanasına aparılıb. Hadisə vaxtı bazarda qorxu və həyəcan keçirən insanlara həkimlər tərəfindən tibbi yardım göstərilib. Araşdırma zamanı məlum olub ki, sürücü hadisəni qəsdən törətməyib. Avtomobili idarə edərkən onun ayağında çəkələk olub. Sürücünün ayağından çıxan çəkələk avtomobilin qaz əyləcinə keçib. Nəticədə avtomobilin sürəti qəflətən artdığı üçün hadisə baş verib. Faktla bağlı Göyçay rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.